Bir gün bir kişi hayat yoldaşından soruşur. Günortu namazlarını kılmısan? Hayat yoldaşı cevap verir, xeyr. Er soruşur, ne için? Hayat yoldaşı deyir, işten yorgun geldim, dincəldim, bu sebepten namazlarım kaldı. Er deyir, yaxşı, get indi şam namazına az qal. Şam namazı daxil olmamış namazlarını kıl. Növbəti gün er işiyle bağlı ezamiyyata yola düşür. Adeti üzrə bir neçə saatdan sonra o həyat yoldaşına ya zəng, ya da mesajla çatması barədə xəbər verməli idi. Lakin ərindən qadına zəng gəlmir. Qadın narahat olur. Özü zəng edir. Amma ər telefonu götürmür. Bir az keçir, yenə zəng edir. Yenə də ər cavab vermir. Axı belə olmamalı idi. Qadın narahat olmağa başlayır. Bir neçə dəfə zəng edir, cavab verilmir. Fikirləşir ki, bəlkə nəsə bir hadisə baş verildi. Qadın çox narahat olur, halı pisləşir. Bir neçə saat keçəndən sonra ər özü zəng vurur. Qadın ərindən zəng gəldiyini görüb, həyəcanlı halda tez telefonu götürüb deyir. Sən çatmışsan, hər şey qaydasındadır. Ər cavab verir, hə çatmışam, əlhəmdülillah, hər şey qaydasındadır. Həyat yoldaşı deyir, nə vaxt çatmışsan? Ər deyir, 4 saat əvvəl. Qadın əsəbi halda deyir, 4 saat əvvəl, bəs niyə zəng vurmamısan? Zəng vurmağın bir yana, niyə zənglərimə cavab vermədin? Heç bilirsən necə halım pisləşib? Ər soyuqqanlı halda cavab verir. Yorulmuşdum, çatdım dedim, biraz dincəlim, sonra zəng vuraram. Qadın bu sözdən daha da hisslənir və deyir, 2 dəqiqə vaxt tapa bilmədin mənimlə danışmağa. Mənim zənglərimi də eşitmirdin. Ər cavab verir, yox, niyə ki zənglərini eşidirdim? Qadın hisli halda deyir, eşidirdin, amma cavab vermirdin. Mənim çağırışım səni narahat etmirdi. Ər cavab verir, sən də dünən azanın, Allahın çağırışını eşidəndə narahat olmurdun. Niyə Allahın çağırışına cavab vermirdin? Qadın bu kəlmələri eşidəcək, ağlamağa başlayır və deyir, sən düz deyirsən, məni bağışla. Ər cavab verir, bağışlanma diləməli olduğu mən deyiləm. Allahdan bağışlanma dilə və sonra elə et ki, bir də buna görə bağışlanma diləməyəsin. Axı mənim hər şeydən çox istədiyim odur ki, Allah bizi əbədi cənnət bağlarında məskun etsin. Bunun üçün də çalışmalıyıq, ibadətlərimizi vaxtında yerinə yetirək.